Çınar TV-nin efirindən hər kəs salamlayıram. Və bu günləri sizlərə bu satışda olan evi təqdim edirəm. Ünvan Şəmkir rayonu, Aşağı Seyfəli kəndi, Nizami küçəsinin başı. Çınarlı qəsəbə ilə yaxın olan Aşağı Seyfəli kəndində yerləşir bu ev. Və indi isə evin birinci otağını sizlərə təqdim edirəm. Evin böyük otağı, zalı təqdim edirəm sizlərə. Və bu otağın çox yüngül kraska işinə ehtiyacı var. Almaq istəyən şəxslər öz zövqünə uyğun evi təmir edə bilər. Və indi isə ikinci otağı da sizlərə təqdim edirəm. İkinci otaqda gördüyünüz kimi pol, patolog hamısı hazır vəziyyətdədir. Evin suvağı vurulubdur və burada